Azərbaycan dövlət sərhədini pozan Ermənistan vətəndaşları olan erməni hərbi qulluqçuları Ovagimyan Arutyun Yurikoviç və Kazaryan Karen Aşotoviçin məhkəməsi başlayır. Sumqayıt Ağır Cinayətlər Məhkəməsində keçiriləcək prosesə hakim Fəhmin Hümbətov sədrlik edəcək. Qeyd edək ki, Ermənistan vətəndaşları olan erməni hərbi qulluqçuları Ovagimyan Arutyun Yurikoviç və Kazaryan Karen Aşotoviçin qeyriləri ilə qabaqçıdan bir qrup şəxslə əlbir olaraq bu ilin mayın 26 saat 19 radələrində Azərbaycanın mühafizə olunan dövlət sərhədini qanunsuz əldə etdikləri odlu silah və döyüş sursatları ilə Dövlət Sərhəd Xidmətinin Zəngilan Sərhəd Dəstəsinin xidmətdə olan hərbi qulluqçularına qarşı zor tədbiq etməklə qanunsuz keçib. Odlu silah və döyüş sursatlarını qabaqçıdan əlbir olan bir qrup şəxs halında qaçaqmalçılıq yolu ilə Zəngilanın Rəzdərə kəndinə keçirməklə ölkəmizdə terror aktı törədəcəkləri ilə hədələmələri bu məqsədlə həmin kənd ərazisində yerləşən və dövlət sərhədini mühafizə edən Azərbaycanın hərbi hissəsinin hərbi qulluqçularına silahla atəş açaraq hücum etmələrinə əsaslı şübhələr müəyyən edilib. İstintaqla həmçinin müəyyən edilib ki, ordumuzun hərbi qulluqçuları hücumların qarşısını qətiyyətlə alaraq qaçmağa çalışan erməni diversiya qrupunun adları qeyd olunan üzvləri saxlanılan zaman Ovagimyan Arutyun Yurikoviçdən bir ədəd Kalaşnikov markalı AKM modelli odlu silah və içərisində 10 ədəd 5 tam 145 mm kalibrli döyüş patronları olan bir ədəd daraq götürülüb. Ovagimyan Arutyun Yurikoviç və Kazaryan Karen Aşotoviçə cinayət məcəlləsinin müvafiq maddələri ilə yekun ittihamlar elan edilib.